Geçen içine bakanda bilirim yığım girişmişti. Giriş başlamış yağınağına ele kadar olarak. Ama çalıştık ki məhsul tez ikisi yığaq təhvil verə bilək. Daha sonra hava şəraiti biraz imkan vermir. Pambıq yığımı 15 gün gecikib. Adətən hər il sentyabrın 15-dən sonra məhsulun toplanmasına start verilirdi. Bu iki mənzərə isə tam fərqlidir. Fermerlər tarlalarda məhsulun gec yığılmasına, havaların tez soyumasını səbəb kimi göstərirlər. Hava şəraitinin qeyri-sabit keçmə səbəbiylə kolların üzərindəki qozaların da təxminən 75-80% hələ açılmamış qalır. Bu da fermerlərə ağ qızılı vaxtında toplamağa imkan vermir. Təsərrüfatçılar deyir ki, vəziyyət bu cür davam edərsə, məhsulun sentineri də aşağı olacaq. Havaların tez soyması pambığın açımına ziyanı təsir edir. Biraz elə bir gec olur. Yoxsa yerdə qalan heç bir şeyə təsir eləmir. Hava şəraiti imkan versin, mən belə yığacaq. 10 günə zədə mənə bilən birinci yüzdən yekilməşəcəyik. Sifdəki günlərin daha çox istilərin olmağı, gözlənilməz istilərin olmağı, ondan da əsbəl sonradakı bu yağışların olmağı təsərrüfatımıza biraz çətinlik yarattı. Texnika bir var 3 günə yığa, 2 günə yığa, biri de var gəlir 4 gün, 5 gün bizim yerlərdə. Bu da onların hamısı nəzərə alınmağını istəyirik. Pambıqçı fermerlər deyir ki, ötən il 50-55 sentiner məhsul topladıqları sahələrdən bu il 40 sentiner pambıq yığa bilsələr, bu bir möcüzə olacaq. Hər halda gec də olsa, havaların bir neçə gün isti keçməsi fermerlərin gözlənilən 40 sentineri toplamaq ümidlərini artıra bilər. Bir iki ili hava şəraitindən əlaqədar bir balaca problemlərimiz yarandı. Onun da öhdəsindən gəlmişik. Bir balaca sentinerə təsir eləyə bilər. Elə başa düşürəm ki, məhsulumuz keçənliki kimi olmasa da orta vəziyyətdə, bir iki vəziyyətdən əlaqədar babat, orta bab. Mayı ilə gəlir ki, bir il bəlkə də 40 sentiner məhsulumuz oldu. Amma keçən illər bundan üstünüydü. Hazırda havalar buludlu olsa da, hələ ki yağmursuz durumun verdiyi imkandan maksimum yararlanmağa çalışan təsərrüfatçılar məhsulu itkisiz toplamağa cəhd edirlər. Daşqın Abdullayev, Zamir Əhmədov, Nərmin İbrahimova, Bərdə.